BMT Baş Assambleyasının qərarı ilə 1992-ci ildən 5 may əlillərin hüquqlarının müdafiəsi günü kimi qeyd olunur. Bugünün məqsədi cəmiyyəti əlillik problemlərinin həllinə cəlb etmək, sağlamlıq imkanları məhdud insanların hüquqlarını qorumaqdır. Hazırda dünya əhalisinin təxminən 15%-ini əlilliyi olan şəxslər təşkil edir. Onların 20%-i inkişaf etməkdə olan ölkələrdə yaşayır. Azərbaycanda bu qəbildən olan insanların sayı 5000 nəfərə yaxındır. Ancaq onların hüquqları necə qorunur və cəmiyyətə inteqrasiyası üçün hansı şərait yaradılır, bu məsələlər sual doğurur. Ölkədə əlilliyi olan şəxsləri küçədə nadir hallarda görmək mümkündür. Ona görə yox ki, onların sayı azdır. Ona görə ki, evinin sərhədlərindən kənara çıxmaq onlar üçün qəhrəmanlığa bərabərdir. Adi və bəlkə də ən aktual misal ölkədəki yeraltı keçidlərdir. Mərmər örtü ilə bəzədilən keçidlər olduqca səliqəlidir, amma praktiki faydası sıfıra bərabərdir. Bəlkə də bu üsulla yol keçmək, əlilliyi olan şəxs üçün son yol keçmə cəhdi belə ola bilər. Görünür, sağlamlıq imkanları məhdud şəxslərin cəmiyyətə rahat inteqrasiyası üçün hələ də boşluqlar mövcuddur. Bəs hüquqi müstəvidə onların hüquqları necə qorunur? Qanunvericilik aktlarına biz nəzər yetirsək, bugün əlillik dərəcələrinin müəyyən olunması ilə bağlı prosedurun bir qədər qəliz olduğunu biz müşahidə etmiş olarıq. Bununla bağlı həmin normativ hüquqi sənədlərin, yəni əlillik dərəcələrinin müəyyən olunması ilə bağlı normativ sənədlərin, yəni normativ hüquqi aktların daha da sadələşdirilməsi bu gün üçün hesab edirəm ki, zəruridir. Və əlillik dərəcələrinin müəyyən olunması, daha sonra onların yoxlamasının həyata keçirilməsi ilə bağlı məsələlərin qanunvericilik nəzdində sadələşdirilməsi hesab edirəm ki, məqsəd uyğun olardı. Əlilliyi olan şəxslərin reabilitasiyası da olduqca vacib və aktual problem hesab edilir. 2021-ci ildə ölkəmizdə 50 mindən çox şəxsə əlillik təyin olunub. Bu periodda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 188 Vətən Müharibəsi qazisini 196 ədəd, 1-ci Qarabağ Müharibəsi əlilləri və Vətən Müharibəsinə qədərki dövrdə hərbi səbəblərlə əlaqədar əlilliyi müəyyən olunan 75 qazisini isə 80 ədəd yüksək texnologiyalı protezlə təmin edib. Müharibə ilə əlaqədar əlilliyi olan şəxslər və onlara bərabər tutulanlar, eləcə də birinci dərəcə əlilliyi olan şəxslər isə həmin pensiya və müavinətlərlə yanaşı Azərbaycan Respublikası Prezidentinin təqaüdü ilə təmin olunurlar. Şəhid ailələri ilə bərabər Azərbaycan Respublikasının müstəqilliyinin, ərazi bütövlüyünün, konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən olunmuş şəxslər Nazirliyi tərəfindən mənzillə təmin edilirlər. Eləcə də xüsusi səbəblə əlaqədar əlilliyi olan şəxslər, Çernobıl AES-də qəzan ləğvi ilə əlaqədar olan şəxslər isə mini avtomobili ilə təmin edilirlər. Hazırda Nazirliyin tabeliyində 15 reabilitasiya mərkəzi, o cümlədən protez ortopedik istehsalat və reabilitasiya müəssisəsi fəaliyyət göstərir ki, həmin müəssisələrdə əlilliyi olan şəxslərin reabilitasiya müalicəsi aparılır. Eyni zamanda protez ortopedik bərpa mərkəzi tərəfindən əlilliyi olan şəxslər reabilitasiya vasitələri ilə təmin edilirlər. O cümlədən yüksək texnologiyalı protezlərlə təmin olunurlar. Qeyd edək ki, 2022-ci ilin ötən dövründə əlilliyi olan 2050 şəxsə 8800 reabilitasiya vasitəsi verilib, 3812 nəfərə isə reabilitasiya xidmətləri göstərilib.